Bərdədə analoqu olmayan yol qəzası olub. Yola yağ dağıldığı üçün maşınlar idarə etməni itirərək bir-birinə çırpılıb. Durmayın burada. Bizdəki sığorta şirkətlərinin belə qəzalardan necə baş çıxartdığı maraqlıdır. Elə adamlar da var ki, yol əla vəziyyətdə olsa da qəza eləyirlər. Biri elə bu qırmızıda keçən adam. Hara tələsirsən? Tələsdiyin yerə gedə bildin güya. Bu insanlar başa düşmür ki, yolda ani bir səhv bir ömür peşmançılığa çevrilə bilir. Nənələr demişkən, 5 dəqiqə geç çat, amma salamatlıq olsun. Özdə nənələrimiz o vaxt evlənib 40-50 il evliliklərini daşıya biliblər. İndiki dövrə baxın, aləm dəyib bir-birinə. Bu ilin ilk 2 ayında ölkədə 3376 boşanma qeydə alınıb. Yəni yanvar və fevral ayında 3000-dən çox ailə dağılıb. Bu hər 1000 nəfərə 2 boşanma deməkdir. Bu qədər yola getməyən adamı kim evləndirib? Azərbaycanda ailə modelinə nə olub ki, biz boşanmada Avropanı ötmüşük. Bax, bu problemi işıqlandırmaq lazımdır. Bir adi söz üstündə, bir adi hadisə üstündə ailələr dağılır. Ailə olmaq bir-birinin sözünü uda bilməkdir. 5 dəqiqə səbr eləmirlər, neçə illik ailəni dağıdırlar. Olan da uşaqları olur. Atadan da, anadan da yarımçıq qalırlar. Bir də ipə sapa yatmayan oğlunu evləndirək bu düzələr fikrini yox eləmək lazımdır. İnsanlar evlənirlər ki, xoşbəxt olsunlar. Cəmaət müəyyən qız böyüdür ki, sizin oğlunuzun travmaları ilə mübarizə aparsın. Mən demirəm, abi, boşanmalar yalnız kişilərə görə olur. Lakin bu hadisənin daha çoxu oğlan tərəfdən olur. Şiddət göstərir, xəyanət eləyir, anası ailə işinə müdaxilə eləyir. Bunların hamısı boşanmağa zəmin yaradır. Sizə görə boşanmaq üçün ən ciddi səbəb nə olmalıdır?